Ermənistanın ikiyüzlü siyaset yürütməyini hər birimiz bilirik və adamlar bu siyasətinə hər bir vəclə davam edirlər. Buna isə nəinki biz, artıq bütün dünya şahid olub. Bədnam qonşularımız yenə də təxribata cəhd edib. Özü də Avropa Çempionatının açılış mərasimində. Paytaxt İrəvanda təşkil olunan bu tədbirdə iki erməni separatçıların bayrağı ilə səhnəyə çıxıb. Hər halda ümid edirik ki, bu hərəkətə dərhal bir reaksiya veriləcək, onların bu təxribatçı əməli də separatçıların əski parçası ilə meydana çıxması faktı cəzasız qalmayacaq və turnirin təşkilatçıları Ermənistanda belə tədbirlərin keçirilməsi hüququnu dayandıracaq. Mən təklif edirəm ki, həmin görüntülərə bir nəzər salaq.